qalmış küçəyində. Ev tapa bilmir. Heç nə ala bilmir. Armud nədir? Hə? Buyurun. Ona tərəfiniz nədir? Deyir ki, tərəfiniz nədir? Çıxarıb bizi bura çağır. Mən sizin yoldaşım var. Hara gedə, nə ilə? Gedir. Nə ilə gedə? Sağ çıxın mərkəzində hara gedir? Dağın başına gedir. Heç orada da ev. Bir həftədən sonra gəldim, onun başına gəldim. 5 nəyə yapacaqsınız? Zəhdə mənə dedilər. Bax, ona İlham, o mənə dedi ki, razı gəl, pulu tələb elə günə. Zəhdin pulu tələb elə. Nə dedi? İstəmirsən, bu pulu da kəsirəm. Söv vermirəm. Bizə əziz, əziz ol. Bizi ilə Altıncı günə qədər də vaxt vermişdilər. Dördüncü il səhər durdum, gəldim ki, evləri qoyublar traktorun altına. Nə qədər də şeylərimiz oldu. Mənim evim 170 şöməli məktəbin yanında. Mənə icra döndü, dedi, hələ sən sevin ki, sənə o pulu verirlər. Bir sözdən gedirik prezident aparatın qabağına, tələb edirik. Yürüşlə, yürüşlə tələb edirik. Hamı kişilik, xanımla, hamısı gedir. Prezident aparatına. Gedirik, yorə haqqımızı tələb edirik. Sözümüzü deyirik, burada biz söhbət eləmirik. Nə pul verirlər? Gedirik, ya parçıra da qalırlar, ya da ki, öndərsiniz, pulumuz da çatmır. Belə şey olar. Problem kompensasiya. Amma vermirlər. Problem odur. Kompensasiyaları ödənsin, cəmaat da yürüyüş eləyəcək bu dəqiqə prezident aparatının qabağına. Ağla da bilməmişik Evay xanım. Mən bir vətəndaş kimi tələbimi istəyirəm. Belə olmaz. Bilirsiniz necədir? Məhkəməyə müraciət etmişəm. Mənə hakim bilirsiniz nə deyir? Hakim deyir ki, sən kimsən ki, mən sənə kömək eləyim? Sən mənim nəyimsən ki, mən sənə kömək eləyim? Bu nə dərəcədə düzgündür? Əyyub, Yaqub, Əyyub Əfəndiyevdir, səhv eləmirəmsə. Əyyub olmalıdır, hakimin adı, yaşanan rayon hakimidir. Mənə deyir ki, sən kimsən? Mən onun nəyi olmalıyam köməyə kömək eləməlidir? Bu birincisi. İkinci, nə haqla bizim pulumuzu kəsirlər? Səbəb nədir ki, hər hamımıza 29 min, 30 pul verirlər ki, gedin. Bizim mərkəzdə yaşadığımız yerin qiyməti 30 mindir. Gəlsin bizim pullarımızı götürsünlər, bizi evlə təmin eləsinlər, biz də deyək, ay sağ olun. Hərəni atıblar, cəmaat hamısı kvartirantları qalıb. Belə olmaz axı. Elə bilə özlərini necə aparırlar bu hakimlər? Elə bir bura prezidentdirlər. Bax, xahiş edirəm, belə olmasa biz gedəcəyik prezidentə, qoşulacaq mitinglərə. Biz prezidentimizə güvənirik, ancaq yürüş eləyəcəyik, başqa vacib yoxdur. Sadəcə yürüyüşdür. Yəni, indi hala. Sizə nə qədər bizdə də kvadratı kesmişdilər, yeni evlərə, yeni tikililərə 800 manatdan verməliydilər, hansı ki 1500 manatdan verməliydilər, hansı ki 800 manatdan verdilər. Qorxudular, məhkəməyə də vermişik. Məhkəməyə verəcəyik, ev bizi söhkəcəyik. Məhkəmədə onların xeyrinə, bizim əlişimizə. Yürüyüş eləyirik ora. Gəlin də gəlin, nə deyəm? Orada bir tane karışırım sonra kışkırma. Yeni. Eki neydin hemen polisi? Polis getir orada bildi mi? Gəlin, deyə gedirlər, neç gedirlər, qabaqlı qoyurlar. Gəlin. Gəlin. Gəl. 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 Düşün üzün aşağı. Üzün aşağı düşün.
gəlin? Gəlin də, niyə gəlmirsiniz? Gəlin. Məcbur oldu burdan köçdük biz. Mən köçməzdim şəxsən. O verdiyi pula mən nə vərəsələrə verə bildim, nə özüm düz əməllə başa ev ala bildim, heç nə. Məcbur oldum. Mən də haqqımı tələb edirəm ki, heç olmasa əgər dövlət, hökumətimiz, prezidentimiz sərəncam verib 2000-dən versə, bizim də 500-ləri versin, normal bir vəziyyətdə yaşayaq. Biz də insanıq. Mehriban xanım, biz də insanıq. Mən bilirəm ki, məcburiyyətdən mənim yoldaşım işığı kəsirlər, qırırlar, qazı həmçinin, suyu həmçinin, dövlətin sudur, işıqdır, qazdır. Bunlar bu dövlətin sərvətidir. Niyə görə qırılsın? Hamısını düzəldi yoldaşı, suyu da, qazı da, patladırlar, dağıdırlar. İnsanları məcbur şəkildə köçürtdülər. Məcbur şəkildə. Mən məcbur, öz payıma danışıram ki, məcbur şəkildə. O yaşlı kişi infarkt keçirdi, nə hallara qaldı, nə günə qaldı o uşaq kişi. Məcbur oldum, mən köçdüm. Mənim heç yuxarı evimin heç kvadratını da vermədilər. Dəftərlə, kubçədədir, nəyim var, onu verirəm tarda. Evin içində hamamımdır, kuxunamdır, 500 manatlar hesabladı verdilər bizdə. Vərəsələr də hamısı gəldi üstün. Sən özün, kubçünün, nə deyiz, şeysən, nədir, sən özün verməlisən. Bəs deyirəm, axı, vərəsələr bizdən pay istəyir, onların haqqları var, verməliyik. Məcbur. Xaş eləyirəm bir dənəsi, xaş eləyirəm. Uşaqlar, gəlin, hepsi tələb
Bu da hansımıza baxır? Həmin. Ay bacı, ay anam, hansımıza baxır? Polis idarəsindən uşaq gəldi, dedi ki, anam bacımsan, sənə boşaq, al anamsan. Siz də avtobus təyin edək. Avtobus təyin edək. Qardaş, qurbanım, siz də ailəsiniz. İki maşın var. Sərhəd döyüşlərində döyüşçü olurdu. İki oğlu var. Mən bu vətən üçün oğlu yetişdirirəm. Biri əsgər gedəcək. Niyə, nəyə görə? 32 minə mən nə almalıydım? Nə almalıyam mən? Avtobus təyin edək. Gedin, gəlin. Düzdür. Toxun aclar xəbəri yoxdur. Yoxdur. Bu da bilətdə yoxdur. Yox, düşdüm.
Yoldaşından məsləhətləşim. Ancaq qonşular oldu ki, həyətdən həyətə evdə ay başladı. Hamı iki dəfə ev aldı orada, pul aldı. Allah and olsun. Videoları görsəksiniz, polis qoymuyorsunuz. Siz tarafınız olun. Biz istiqamətin üçünüz Hey!
Kızım apararlar. O jurnalist uşaq kimin uşağıydı? Kimiydi o? Onu bıraktım. Jurnalist. Jurnalist. Məsələn, o kimin balasıdır? Ay, vicdan. Onu bırakacaklar. O kimin balasıdır? Neçə nəfərdən alacaqlar şeyi? Zabıs var. Zabıs alacaqlar. Sizden de artık hayatınızda. Yox, niyə görə bir kişiləri aparam? Niyə görə kişiləri basıram? Mən sizə qoyuram.
verdilər. Yalandan birinci gün. Dur şunu de, sonra gələcəyi və yaxud maşın gələcək, sizi mindirəcəyi, gedəcəksiniz. Gördünüz olanları, sizin də bir nümayəndəvizi saldılar maşına. Bax, erməni imiş də yəqin ki, həmin adam bizə qarşı olub, bizim tərəfimizdə olub, biz erməniyik, onlar da bizim tərəfimizdə çıxış edib. Ona görə basın maşına aparırlar. Eybi yox, bunları siz biz maksimum paylaşacaq, onlar görəcəklər. Bir də onların anası bacısı olmaqdansa, mən bütün buradakı qadınlara təklif edirəm ki, elə insanın anası bacısı olmaqdansa gedib dilənmək ondan yaxşıdır. Mənim 5000-im yoxdur praktik olmay bacı. Şəhər adamıyam da mən niyə pulla praktik eləməli? Mən kənddən kəsəkdən gəlməmişəm. Qaçqın deyiləm. Hamı şəxsiyyət təsdiqləsin. Gəldinəm, oram. Sağ görürsüz otaq. Gəlin sənə söhbət edirəm. Bir dəqiqə orada. Elimlərin qabağına gələrsən. 2 dəfə, 3 dəfə. Sizin bir saldırı sorun için. Saldırı.
Maşına basıb apardılar. Nə bir səbəb oldu aparmağa. Yazıqlar heç ağızlarını açıb bir kəlmə də demədilər. Amma götürüb apardılar. Onların günləri. Onlar namaz qılması gücləri bizə çatmır qadınlara. Baş verir burada. Heç nə yazıqlara apardılar. Mən elmirə zəng edirəm. Rəsmiyyətə baxanlar. Kişi qaldıydı burada. Görürsən hamısını apardı. Kişilər nə edir? Hansı arabada sataşıb? Hansılar bazda sataşıbdı kişilər? Belə. Nə oldu kişilərə səbəb? Var da hər şey canlı var da. Kişilər eləmişdi. Siz də bizim biz şahid olduq. Biz biz Sizin vəzifəniz necədir? 27 tərəfdə. Sizin vəzifəniz necədir? 53 tərəfdə.
Biz bu daşların haqqını tələb edəcəyik. Bu daşın haqqını. Biz burada çox böyük 5 ay deyə evə köçməyə lazım. Elin bulundan kimin çəkdirir? 10 gündə sən. Gördünüz kişi qalıb, indi bir dənə çəkib belə opsi qrupunu. Kişi qalıb burada, görürsünüz burada kişi. Kişiləri də kişiliyindən çıxardılar, yazdılar. Belə kişilərdən. İndi bu ilə də eləyərik. Gedərik birinci gün prezident aparatının qabağında da. Şikayət ərizəsi ilə müraciət edirik. Ondan sonra biz aidiyyət üzrə qanunlu işimizi görürük. Kimdir sən, iki nəfər, üç nəfər aramızda? Yaxınlaşsın, nə problemlər? İndi ayağa qalxmışıq, tutu baxalım. Siz gedin qanunu, məhkəmə orqanlarına müraciət edin. Məhkəmə müraciət edin, heç kim sizi qarşısı kəsməyir. Gedin məhkəmə. Gedin aidiyyət üzrə müraciətlərin də qaydası var. O məhkəmə kimdir? Hüququzdur. O gedib çətin olacaq. Gedin aidiyyət. Baş üstə, eləyəcəyik. Götürməzdi. Su basıb, palmasız, üstündə yaşayır. Mən bana da...
Gedirsiz. Biz indi gedirik də, vəsə yox. Dağılışırıq. Birinci gün məktub yazacağıq. Prezidentimizə müraciət edəcəyik. Prezidentimizə də, Mehriban xanıma da poçta salacağıq. Başqa cür çarə yox, başqa cür çarə. Görmürsünüz, hamı tutub aparırlar. Bura niyə gəlmişdiniz və nə oldu? Biz hüquqlarımızı tələb edirik, kompensasiya istəyirik. Niyə bizim pullarımızı kimlərsə götürüb cibinə qoymalıdır ki? Biz də küçələrdə kvartirat qalmalıyıq ki, niyə görə? Adama 29 min, 30 mini verirlər, deyirlər ki, gedin ev alın. Gəlsinlər, alsınlar da o pulla, görə necə alacaqlar. Hara müraciət edirik, hamısı deyir ki, dövlətə əhəmiyyətli, lazımlı yerdir. Qoy getsin özü bilər. Saat 3-də başladı, gördə 5 dəqiqə işləyib, 5-ə 5 dəqiqə işləyib. Nömrə yoxdur. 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 Nömr